Salam. Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bugün armud mürəbbəsi hazırlayıram. Onun üçün mən götürmüşüm 2 kilo yarım armud, 1 kilo yarım pesuk. Çünki armud şirin armuddur, qabığı soyulacaq, az qalacaq. Təmiz edirik, armudların qabığını soyuruq. Sapılıqlarını təmiz kəsmirik. Mürəbbəlik üçün armudları çox böyük götürmürük. Orta ölçüdə olan armudlar daha qəşəng olur. Armudlarımızı soyduqdan sonra üzərinə pesto əlavə edirik. Üzərinə 2 stəkan su tökürük, qoyuruq qaynamağa. 10 dəqiqə qaynadır, götürürük. Qoyuruq bir neçə saat şirədə qalır. Artıq mürəbbəmiz qaynamağa başladı. Söndürürük, 7-8 saat şirədə qoyuruq qalır. Artıq 7-8 saat keçdi, mürəbbəmiz soydu, yenidən qoyuruq pişməyə. Mürəbbəmiz pişənə yaxın yarım çay qaşığı limon uzatırıq. Artıq mürəbbəmizin şirəsi bərkilikdir. Mürəbbəmizi söndürüb, kəfini yıxdıqdan sonra bankalara doldura bilərik. Mürəbbəmiz hazırdır, nuş olsun.